Salam həkim tab izləyiciləri. Mən kardioloq Fatimə Qasımova. Bugün sizə ürəyin işemik xəstəliyi haqqında danışmaq istəyirəm. Ürəyin işemik xəstəliyi bizim zamanənin çox geniş yayılmış, aktual bir mövzularındandır. Və ürək xəstəlikləri içində çox geniş yayılmışdır. Və bu xəstəliyin yaranma səbəbləri, inkişafı müasir zamanəmizin yəni aspektlərindən yanaşanda bu xəstəlik üçün əsas şərtlərdən biri, yəni inkişafına zəmin yaradan şərtlərdən biri insanların az hərəkətli olması, yediyimiz qida rasionuna fikir verməməyimiz və uzun müddət duzlu qidalardan istifadə etməyimiz. Bunların hamısı yəni ürəyin işemik xəstəliyinin əmələ gəlməsində mühüm rol oynayır. Və bundan yanaşı, bununla bərabər ürəyin işemik xəstəliyi həm də ailəvi hiperxolestinemiyalar, yəni siyahısında da yanaşmaq lazımdır ki, bu bəzən nəsli xarakterdə daşıyır. Və xəstəliklər içərisində ürəyin işemik xəstəliyi son vaxtlar cavanlaşmışdır və bu cavanlaşmanın əsas səbəblərindən biri qida rasionumuza diqqət etməməyimizdir. Və belə məsləhət görərdik ki, insanlar ildə 2 dəfə EKG müayinədən və EXO müayinədən keçsinlər. Bəzən bu xəstəlik simptomsuz da keçir, heç bir səbəblə özünü üzə vermir. Biz xəstələr müraciət eləyən vaxtı, biz onu kardioqram eləyən vaxtı, EXO müayinə eləyən vaxtı xəstələrdə gizli işemiya keçirmək əlamətləri və qan analizləri, qan nəticələrinə uyğun olaraq göstərdikdə isə biz bu qan nəticələrində xolesterinin, trigliseridlərin son dərəcədə həddə qədər artmasından yəni şübhələnə bilirik və xəstələri yönləndirə bilirik. Ürəyin işemik xəstəliyi dünyada çox bütün xəstəliklər içərisində ən mühüm, yəni zamanəmizin aktual problemi sayılır və bu xəstəliyin əmələ gəlmə səbəblərini yuxarıda xatırlasaq da, xəstəlik özünü bir çox simptomlarla üzə verə bilər. Yuxarıda qeyd elədiyim kimi bu xəstəlik bəzən simptomsuz keçə bilir, bəzən isə xəstənin şikayətləri ağrıdır. Ağrı, ürək döyüntü və bunun əsas hərəkətə bağlı olmağı çox deməli geniş rast gəlinir. Xəstə hərəkət zamanı döş sümüyünün arxasında ağrı hiss edir və eyni vaxtda ürək döyünmə ilə də bu xəstəlik müşahidə oluna bilər. Və bütün izləyicilərimizə məsləhət görərdim ki, heç olmasa EKG müayinədən keçsinlər və EKG müayinə zamanı bu xəstəliyin müəyyən dərəcədə aşkarlanması müəyyən faiz hallarda yəni özünü göstərsə də daha geniş müayinələrdən də istifadə həkim tərəfindən, yəni daha geniş müayinələrdən də istifadə etmək bizim üçün daha düzgün olardı. Və xəstələrimiz yəni qan nəticələrinə çox diqqət etməlidirlər və ildə 2 dəfə qeyd etdiyim kimi qan analizlərinin, qanda şəkərin, xolesterinin, trigliseridlərin yəni laxtalama proseslərinə nəzarət eləməlidir. Və xəstəliyin daha gəncləşməsi bizdə bugün ürəyin işemik xəstəliyi haqqında daha ciddi fikirləşməyimiz yəni şərait yaradır ki, biz bu haqda daha ciddi fikirləşək. Çünki ürəyin işemik xəstəliyinin ağırlaşmaları yəni infarktdır. İnfarkt da ürək əzələsinin qansızlaşması, yəni çapığı, sklerozu deməkdir və bundan sonra əgər xəstə işemiya nəticəsində, damar tıxanıqlığı nəticəsində bu hal baş verirsə, sonra ürək xəstəliklərinin digər ağırlaşmaları başlayır, ürək çaşmazlıqları başlayır və ürək çaşmazlığı da artıq işemik kardiomiopatiyalara, dilatasyon kardiomiopatiyalara gətirib çıxardır və hər birinizə ürək xəstəliklərinin öz üzərinizdə, yəni daha tez aşkarlamaq üçün, yəni ağrı simptomu varsa, döyüntü varsa, tənginəfəslik varsa həkimə müraciət etməyinizi xahiş edirik. Hörmətli izləyicilər, bu mövzu ilə bağlı şikayətlərinizi, suallarınızı, bütün yəni nə sizi maraqlandıran mövzunun haqqında geniş məlumatı həkim tab saytına deməli yaza bilərsiniz və həkim tab saytının YouTube bölməsində, şərh bölməsində öz fikirlərinizi yaza bilərsiniz və bu mövzu haqqında geniş məlumat ala bilərsiniz.